Bakı-Sumqayıt şosesindən istifadə edən sürücülərə şad xəbərimiz var. Artıq bir neçə gündür ki, şosedə salınan avtobus zolaqlarına saat 23:00-dan sonra digər nəqliyyat vasitələrinin də daxil olması mümkündür. Qeyd edək ki, əvvəllər sözü gedən zolağın saatla tənzimlənməməsi ərazidə ciddi sıxlıqların və tıxacların yaranmasına səbəb olurdu. Çoxsu bilmir. Yəni fikir öyrəşiblər o biri yola. Ona görə ki, mən amma bilirəm ki, 23-dən sonra girmək olur, ona görə girdim. Amma müddət olaraq çox lazımsız bir müddət seçilib. Saat 7-dən 23:00-a qədər, yəni zaten yəni orada ças pikdir. Heç olmasa saat 9 eləsələr yaxşı olar başlanğıc olaraq. Axşam da saat 10 eləsələr yaxşı olar. Heç ümumiyyətlə girmirəm. Bəli, Niyə bəli. girmirsiniz? Cərmiyə görə. Bəli, məlumatım da yox. Bəli, bəli. Biz sizə məlumat veririk, artıq girə bilərsiniz. Allah canınızı sağ olasın. İşiniz açıq. Saat 10 olsa lap yaxşı olur. Saat 11-dən sonra adam olmur ki sıra onu. Ərazidə apardığımız müşahidələr isə bunu deməyə əsas verir ki, sözü gedən zolaqdan 23:00-dan sonra istifadənin digər nəqliyyat vasitələri üçün də mümkün olmasından bir çox sürücü xəbərsizdir. Çünki artıq saat 23:00-ı keçib, ancaq zolaqdan barmaqla sayılacaq qədər sürücülər istifadə edir. 15 marşrutun hərəkət etdiyi avtobus zolağında vaxt təyini ilə bağlı Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən bildirildi ki, Moskva prospektinin Biləcəri eniş adlanan hissəsindən Həmdəm Ağayev küçəsinə dək olan hissəsində yaradılan xüsusi hərəkət zolağında monitorinqlər aparılıb. Monitorinq nəticələrinə eyni zamanda ictimai nəqliyyatın hərəkətinə uyğun olaraq optimal vaxt təyin edilib. Bununla əlaqədar Bakı-Sumqayıt şosesində avtobus zolağının saat 07:00-dan 23:00 aralığında qüvvədə olma vaxtını göstərən yol nişanları quraşdırılıb. Beləliklə, şosedə digər nəqliyyat vasitələrinin zolağa daxil olması ilə bağlı qadağa yalnız nişanda göstərilən saatlarda qüvvədədir. Sənan Bəhrəmli, Rahib Səfərov, APA TV.